Рабби ширах ли садри ва яссир ли амри ва хлул укдатан мин лисани яфкаху каули би рахматика я архамар рахимин. İbadet-i taatın kabulü için, günahların bağışlanması için Peygamber ve Ehl-i Beytine salavat edeyim. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allah'ın rahmeti her şeyi bürüyüp, Kur'an ayesi böyle buyurur. Allah'ın rahmeti vasi'at kulle şey. Ne varsa, ne görürsense, ne görmürsense, hissiyatıva dahil olan, hissiyat çerçevesinden kenara çıkan ne varsa, hamsı Allah'ın rahmeti dairesindedir. Allah rahmetinden kenar bir şey yoktur. Yaxşı şeyi de görsün, Allah rahmeti çerçevesindedir. Sana hoş gelmeyen bir şey de görsün, o da Allah'ın rahmet çerçevesi dahilindedir. Allah rahmetinden kenar bir şey yoktur. Bak Kur'an-ı Kerim'de benim dikkatimi cəlb eləyən peygamberlerin ve melekelerin dualarında Allah rahmetine sığınmaq meselesi var. Mən bir neçə misal getirim Kur'an-ı Kerim'den, sonra o rahmet mevzusunda biraz derinliğe başvurağım. Rəhmət nədir? Onu başa düşəyin Quran diliylə. Mövzumuzun xeyirli, bərəkətli olması üçün, Allahın rəhmətinə hamının qərq olması üçün Peyğəmbər və Əhl-i Beytinə salavat zikr edir. Deməli, silsilə ilə Adəm Peyğəmbərdən başlayaq. Peygamberimizə qədər bir neçə misal çəkim. Yəni bu misallarda çəkməkdən məqsədim var. Niyə peyğəmbərlər məhz Allahın bu sifətinə yapışıblar? Allahın bu sifətindən möhkəm yapışıblar. Dualarında Allahın sifətləri, adları çoxdur. Amma məhz rəhim, rəhmət bu əsildən peyğəmbərlər ta Adəm Peyğəmbərdən, ta Xatəm Peyğəmbərə qədər hamısı bu sifətə önəm veriblər. Niyə? Niyəsini o bəhs əsnasında daha da aydın olacaq. Bismillahirrahmanirrahim. Qala Rabbana zaləmna enfusena. Adəm və Həvva tərk-i lövla etdikdən sonra cənnətdən çıxmaq əmri gəlir. Adəm və Həvva tərk-ül övla etdiklərini etiraf edirlər və buyururlar, İn ləm təxfir lənə, bizə öz rəhmət məğfirətü bizi bağışlamasan, və tərhəmənə və bizə rəhm eləməsən, lənəkunənə minəl xasirin, biz xəsarət əhlindən olacaq. Deməli, bizi bağışlamasan və rəhm. Bağışlamaq yetmir. Diqqət edin, o peyğəmbərlərin dualarında olan incəliklər çox önəmi var. Peyğəmbər buyurur ki, bağışla və rəhm elə. Rəhm nədir? Hələ tələsməyin. Rəhmin bu günləri geniş mənasına nəzər salacaq. Adəm və Həvva əleyhissalam. Nuh əleyhissalam. Bismillahirrahmanirrahim. Deməli, ayənin Adəm və Həvva Ə'raf surəsi 23-cü ayə. Nuh əleyhissalam. Deməli, Hud surəsi 45, 46, 47-ci ayələri oxuyacaq. Bismillahirrahmanirrahim. Nada Nuhun Rabbahu. Ayələri oxumuram məzmun. Nuh əleyhissalam Rəbbi ilə münacat elədi. Rəbbini çağırdı. Ya Allah, İnnə ibni, ibni oğlum. Bu oğlum min əhli, mənim ailə üzvlərimdəndir. Sənin vədün haqdır. İnnə vədəkəl haq. Yəni Allah nə vəd vermişdi? Əzab gələcək. O əzab gələndə baxmayacaq. Bu Nuhun qohumudur, ya Nuhun qohumu deyil. Baxmayacaq.
Peyğəmbərin göstərişinə əməl eləyən nəcat tapacaq, Peyğəmbərin göstərişinə əməl eləməyən nəcat tapmayacaq. Peyğəmbər istəyir, ailə üzvləri də başqa möminlər kimi xilas olsun. Bugünkü günə qədər qulaq asmayıblar Peyğəmbərin sözünə, əmrinə itaat eləmiyiblər. Peyğəmbər istəyir ki, Allah bir istisna eləsin. Bu mənim evladımdır. Allah Taala buyurur, Ya qala ya Nuh, innəhu leysə min əhlikə. Bu sənin ailəndən artıq deyil. Kafir olduğuna görə, həmən bu şəxs mömin ailədən nədir? Hesab olunmur. Peyğəmbər buyurur, Fələ Allah Taala Peyğəmbərə bu sözünü deyəndən sonra, Peyğəmbər buyurur, Qalə, Rabbi inni əudu bikən əsələkə ma leysəli bihi ilm. Mən sənə pənah aparıram o şey ki, onun haqqında bilmirəm. Sənin ilmin qədər mənim ilmim ola bilməz. Haqqı, düzü sən bilirsən. Peyğəmbər təslim olur, dünyaya gətirdiyi evladın ondan olmadığını, yəni nəsəb baxımından yox, iman baxımından, cəmi əhlindən deyil artıq bu şəxs. İllə təxfirə li və tərhəməni. Yenə bağışla və neynə? Rəhm elə. Hələ deyə bilərdi ki, bağışla, çəkilsin kənara. Yox. Bağışla və neynə? Rəhmət. Gəlirik digər bir peyğəmbərə. İbrahim və İsmail əleyhissalamlar. Deməli, Bəqərə surəsi 127 və 28-ci ayələri oxuyuram. Bismillahirrahmanirrahim. İz yərfa İbrahimu qavaidə minəl beyt və İsmail. İbrahim və İsmail əleyhissalam qavaid qaidənin cəmidir. Qaidə yəni özül. Allah evinin özülünü neynədilər? Təmir edirlər. Hər ikisi belə bir dua elədilər. Rabbənə təqabbəl minnə. Ya Allah, bizim bu əməlimizi bizdən, bu xeyr əməli bizdən neynə? Qəbul edir. Bu nəyə işarədir? Burada da bir mülahizə var, möminlər unutmasın. Adətən möminlər xeyir iş görəndə, xeyir işi görüb üstündən keçib neynirlər? Getmə. Elədiyin xeyir əməlin Allahdan qəbul olmasını neynəmək lazımdır? Biz istəmirik, səhv eləyirik. Yenə təkrar eləyirəm. Nə xeyir iş gördünsə, namaz qıldın, oruç tutdun, fəqir füqəraya yardım elədin, xəstəyə kömək elədin, birinə düzgün məsləhət verdin. Hətta Peyğəmbərimizdən hədisimiz var ki, gözəl bir kəlmə də nə sayılır? Ehsan. Sədəqə sayılır, ehsan sayılır. Xeyir işi gördün, görəndən sonra nə etmək lazımdır? Dinən, ya Allah, bu xeyir əməli məndən qəbul elə. Yəni, İsmail və İbrahim əleyhissalam xeyir iş gördülər, Allahın evinin təməlini üzə çıxartdılar. O özülü üzə çıxartdılar, xeyir əməldir, salih əməldir. Amma bundan sonra da neynədilər? Bu işi görəndən sonra dedilər ki, bu əməli təbii ki, Allah qəbul eləyəcək. Amma Peyğəmbər əxlaqı var. Peyğəmbər əxlaqı var. O əxlaqı biz də neynəyək? Özümüzdə canlandıraq. Duanın ardı. Rəbbənə və cəlnə müsliminə ləkə. Min zürriyyətnə ümmətə müslimə ləkə və ərinə mənasikənə və tub əleynə innəkə əntə təvvabur rəhim. Deməli, təvvab rəhim. Bağışlayan və nəsən? Təvvab və rəhim. Bağışlayan və rəhmin. Deməli, Adəm əleyhissalam bağışla rəhm elə. Nuh əleyhissalam bağışla rəhm elə. İbrahim və İsmail əleyhissalam bağışla və rəhm elə. Biz tövbə eləyəndə necə tövbə eləyirik? Ya Allah məni bağışla. Yox, bəs deyil. Bağışla və neynə? Rəhm elə. Rəhm nədir? Tələsməyik. Deməli, Bəqərə surəsi 127-28-ci ayələr. Gəlirik Musa və Harun əleyhissalam.
Ə'raf suresi 151 ve 55. ayetler okuyacağım. Bismillahirrahmanirrahim. Qala Rabbi ighfir li ve li ahi ve edhilna fi rahmetike ve ente erhamur rahimin. Ya Allah, beni bağışla, yine bağışla, kardeşimi bağışla ve bizi dahil ile rahmete. Yani bize neyine? Yine ne oldu? Bağışla ve rahmeyle. Demeli bağışlanmaktan sonra bütün peygamberlerin Allah karşısında dediği söz bu olup. Bağışla ve rahmeyle. Fakat bağışlanmak istemiyorlar. Bağışla ve rahmeyle. Rahm nedir ki peygamberler hatta tövbeden sonra bile o kelimeden el çekmiyorlar. 155. ayəni oxu. Həmən bu duanı Peyğəmbər Musa əleyhissalam nə zaman dedi? Getmişdi münacata, qısa zaman fasiləsi müddəti ərzində gəldi, gördü ki, qövmü tövhiddən çıxıb üst tutublar şirkə. Harun əleyhissalam ola-ola. Harun əleyhissalam ola-ola. Peygamber öz vəzifəsini kamil şəkildə yerinə yetirir, yetirir. Əgər yetirmirsə, Allah onu Peygamber seçməz. Peygamber yeganə yer kürəsində şəxsdir ki, Allaha qarşı onun kimi ikinci məsuliyyətdə adam tapıla bilməz. Heç vaxt öz şəriət vəzifəsində qüsur nöqsana yol verməz. Peygamber özü de burada deyir Harun aleyhisselam, istəzəfuni, qövm məni neynədi? Müstəzəf halına saldı. Müstəzəflə zəifin fərqi var, onun özünün bir təfsir bəhsi var. Və az qaldı ki məni öldürsünlər, hələ ayədə də belə gəlir. Və kadu yaqtuluni, Bəni İsrail, Musa aleyhisselamın qövmü az qaldı ki Harunu neynəsinlər? Öldüm. Niyə? Nə deyirdi ki bəyəm onlara? Nə istəyirdi onlardan? La ilahə illallah. Başqa heç nə istəmirdi. Yox, buzov da la ilahə illallahla yanaşı. Bu kəlməyə görə Peyğəmbəri az qaldı, Allah deyir, az qaldı ki onu neynəsinlər? Öldürsünlər. Canını qorumaq üçün Peyğəmbər nə dedi? Belə deyək, müvəqqəti dayandı ki, qoy məndən eşitmirlərsə, qoy Musa aleyhisselam gəlsin, ondan eşidərlər. Bu hadisədən sonra Peyğəmbər əlin qaldırır Allah dərgahına, deyir, məni və qardaşımı neynə bağışla. İndi sual verirəm. İndi biri çıxar ortaya, indi çıxanlar çıxacaq. Görürsünüz, Peyğəmbərlər hamısı deyir, tövbə eləyirəm bağışla, tövbə eləyirəm bağışla. Deməli, bunların günahı var ki, tövbə eləyirlər, bağışlanmaq istəyirlər. Xeyr, elə deyil. Bu belə fəhmə deyərlər ərəbində fəhmus sazic. Yəni qiymətsiz, dəyərsiz, sadəlöv bir anlama. Peyğəmbərin nə günahı var burada ki, Allahdan da bağışlanmaq istəyir? Harun əleyhissalam onları buzova gətirdi. Və ya Musa əleyhissalam bəlkə məsləhət görmüşdü ki, buzova sitayiş eləyin. Və yaxud Nuh əleyhissalam Allahdan bağışlanmaq istədi. Bilmədiyi şeyə görə və Allah deyir ki, bu uşaq sənin ailəndən deyil. Peyğəmbər əvvəlcə deyirdi, ailəmdir. Allah deyəndən sonra ki, yox, dedi, yox. Amma yenə də nə istəyir Allahdan? Nə günahı var Nuhun orada? Nuh əleyhissalamın o səhnədə nə günahı var? Deməli, Quran-ı Kərimdə bir neçə yerdə, fəqət bu ikisidir, bir neçə yerdə peyğəmbərlər günah eləmədən Allahdan nə istəyirlər? Bağışlanmaq istəyirlər. Bu, Allahla peyğəmbər arasında ədəbin nübuvvə deyilir. Nübuvvət ədəbidir. Günahı olmaya-olmaya Allahdan neyinir? Bağışlanmaq istəyir. Həzrət Əli əleyhissalam o Kumeyl duasında nədir? Cəhənnəmdə olsam belə, Azuccənnə ileykə zacic,
Deməli, yalvararaq, yaxararaq səsimi o qədər ucaldacam ki, mənim səsimi eşidəsən, iniltimi eşidəsən, yenə orada Allahı unutmamaq haqqında. Həzrət Əlinin orada nə məqamı var? Həzrət Əli əleyhissalamın məqamı cənnətdədir. Sadəcə olaraq məsumlar günah etmədən nə edirlər? Tövbələr eləyirlər. Onu inşallah bir vaxt geniş izah eləyərəm. 155-ci ayə. Deməli, başqa bir səhnə. Musa əleyhissalam öz qövmündən 70 nəfər dırnaq arası şəxs seçir. Güya bunlar öz qövmünün ağıllıları, ağsaqqalları, başa düşənləri, Allaha yaxınları. Hələ bu seçilmişlər, bax diqqət eləyin, bax burada yenə deyirəm, keçmək olmur. Hər ayədə güclü işarələr var. İnsanın seçimi necə oldu? Musa əleyhissalam 70 nəfəri seçdi, ayədə elə belə də gəlir. Fəxtara Musa qovməhu 70 rəculən. 70 nəfəri Musa peyğəmbər şəxsən özü neynədi? Seçdi. 70-i də belə deyək, sağlam meyvə çıxdı ya xəstə meyvə? Yararsız meyvə. 70-i də sağlam çıxdı ya yararsız? Yararsız. Niyə? Niyə? Musa seçmişdi. 70 nəfərdən biri də düz çıxmadı. Başa düşən düşdün. Musa seçdiyi belə sağlam çıxmadı. Allah neynə məldi? Allah seçdiyi sağlam çıxır. La ilahe illallah. Deməli, hətta Peyğəmbər o seçdiyi 70 nəfərə nə deyir? Süfəha minna. Səfihlər. Səfih kimə deyərlər? Səfihin tərifi belə olar da, ağlında yüngüllük olan, dəli deyil. Bu dəli deyil. Səfih, ağlında yüngüllük olan insana deyərlər nə? Səfih. Peyğəmbər buyurur ki, ya Allah, sən istəsəydin məni də, bunları da, heç yerimizdən tərpənməzdən öncə, bizim hamımızı öldürə bilərsən, canımızı ala bilərsən. Ayənin məzmunu belədir. Sən istədiyi hidayət eləyirsən, istədiyi zəlalətə düçar eləyə bilərsən, bu sənin imtihanındır. Səfihlərin gördüyü işə görə bizi cəzalandırma. Yəni, Allahı görmək istədi bu 70 nəfər. Peyğəmbər onlara deyir ki, bu səfihlərin tələbidir. Deməli, vaqfir lənə, bizi bağışla və varhəmnə və bizə neynə? Rəhm elə. Yenə bağışla və rəhm elə. Əyyub əleyhissalam, ayəni oxumuram, fəqət mənbəsini deyirəm. Ənbiya surəsi 83. Peyğəmbərimiz Muhammed salavat zikr edir. Deməli, Əl-Mü'minun surəsi sonuncu ayə, 118. Bismillahirrahmanirrahim. Allah Peyğəmbərə dua eləməyi öyrədir. Qul, ey Allahın Rəsulu, de, Rabbi ğfir, bağışla və rəhməli, varham. Və əntə xeyrur rahimin, rəhimlilərin ən xeyirlisi sən sənə, ay Allah. Bağışla və neynə? Rəhmələ. Mələkələrin duası. Deməli, Ğafir surəsi 7-8-9. Vaxtı almayım, çünki hələ mövzumuz var. Sonra, möminlərin, keçmiş ümmətlərdə yaşayan möminlərin duası.
Yunus suresi 84, 85, 86 ve Əshab-ı Kəhfin duası. Deməli, Əl-Kəhf suresi 10-cu ayet. Deməli, bu hissələrə baxanda görürük ki, peyğəmbərlər, mələkələr və onlara iman gətirən şəxslər neynirlər? Allahdan bağışlanmaq və rəhmət istəyirlər. Yenə təkrar edirəm, bu rəhmət anlamı nə anlamdır ki, peyğəmbərlər ən təhlükəli məqamlarda Allahın bağışlama və rəhmət sifətinə neynirlər, söykənirlər və özlərini bu iki sifətə bağlayırlar. Rəhmət nədir? Rəhməti izah eləməzdən öncə rəhmətin əzəmətinə baxalım. Deməli, Peyğəmbərimizdən iki hədis oxuyacağım. Peyğəmbərimiz buyurur. İnnə lillahi mi'ətə rəhmə. Allahın 100 rəhməti var. Və ənzələ minhə rəhmətən vahidətən beynəl cinni vəl ins. Vəl-bəhaim vəl-həvam. Deməli, 100 rəhməti var. O rəhmətdən fəqət birini, insan, cin, heyvan, nəbatat, cəmadat, məxluqat. Məxluqat arasına Allah Taala o 100 rəhmətin bir parçasını, belə deyək, rəhmət 100 nurdan ibarətdir. O 100 nurun bir şöyləsini Allah Taala xilqət aləminə çıxarıb. Xilqət aləminə neyinib? Çıxarıb. Fəbiha yətəatəfun və biha yətərahəmun. Bu dünyada gördüyüz insanın insana mərhəməti, insanın insana mülayimliyi, heyvanın heyvana mülayimliyi. Məsələn, görərsən, bir heyvan balasına şəxs hər hansı bir zərər yetişdirmək istəyəndə ana və yaxud ata dərhal neynir? Həman o heyvana öz balasını qorumaq üçün ya səs çıxaracaq, ya hücum eləyəcək, nəsə müdafiə məqsədi ilə heç bir şey eləyə bilməyəndə durub kənardan neynəyəcək? Baxacaq, qaçmayacaq. Bunu hamı şahidi olub, indi hal-hazırda, televizorda, internetdə, hər yanda bu şeyləri görə bilərsiniz. Həmən bu rəhmətin, şəfqətin, mərhəmətin, mülayimliyin mənşəyi, mənbəyi yüzdən bir, bir nurdu Allah Taala onu bu dünyaya səpib, birin. وَأَخَّرَ تِسْعًا وَتِسْعِينَ رَحْمَةً Deməli, 99-unu Allah Taala saxlayıb. Nə zamana? Qiyamət gününə. Həmən gündə, indi təsəvvür eləyin, bax, diqqət eləyin. Bir rəhmət şöyləsi ilə dünya idarə olunur. Ana evladına süd verir. Ata evladının qayğısına qalır. Qardaş qardaşa mərhəmət göstərir. Qonşu qonşuya mərhəmət göstərir. Ölkə ölkəyə dəstək, yardım, mərhəmət göstərir. Bu mərhəmətin, bu rəhmətin həcmi qaynaq yeri nədir? Bir şöylədir. İndi təsəvvürə sığa bilməz ki, qiyamət günü o bir rəhmətdə qoşulsun o 99-a, olsun 100. O rəhməti təsəvvür eləyə bilməzsiniz. Bax, deyəndə ki, məsələn, İmam Hüseyn əleyhissalamın, Peyğəmbərimizin, Həzrət Əli əleyhissalamın, zəvvarlarının günahını Allah da Allah bağışlayıb cənnətə daxil eləyəcək, hələ bir rəhmətlə biz dünyamızı, onlar hamısı bir rəhmətin üstündə qurulub. Nə ki deyilir? Məsələn,
Hədisdə var, mümin müminlə əl-ələ görüşərsə, istər qardaş olsunlar, istər qardaş olmasınlar, ata-anadan biri olsunlar, ya olmasınlar. Əl-ələ iki müsəlman görüşdüsə, Allah Taala həmən o iki əlin arasına 100 rəhmət qoyur. Və həmən o 100 rəhmətin 99-u kim qarşındakına çox mərhəməti varsa, ona verilir. Və yaxud bütün günahlar tökülür, nə qədər ki, mömin möminin əlini sıxıb, hədis günahlar tökülür. Bunu çox hesab eləmək, şişirtmək lazım deyil. Aa, necə ola bilər? Qardaş, Allahın hələ bir rəhməti bu cür nə təsirin qoyur məxluqat arasında. İndi təsəvvür elə o 99 rəhmət də cəm olsun. Yəni, qiyaməti təsəvvür eləmək mümkün deyil. Digər bir hədis oxuyuram. Salman Farisi nəql eləyir Peyğəmbərimizdən. Buyurur, İnnallaha xələqə yomə xələqə səmavati vəl ard. Allah Taala göyləri və yeri yaradanda 100 rəhmət yaratdı. Xələqə miətə rəhmə. Kullu rəhmətin tibaq ma beynə səmai vəl ard. Hər rəhmətin həcmini təsəvvür eləmək istəyirsənsə, yer və göylər arasında olan məsafə. Bax, mən bir şey də deyim burada, mənim bu şəxsi etiqadımdır. Mən razı deyiləm Quranı elmi yolundan yozasız. Qurandan elmi ayələr axtarasız. Mən razı deyiləm Peyğəmbərin kəlmələrindən, imamların kəlmələrindən elmi, tibbi, astronomiya belə şeylər axtarıb tapasız. Mən şəxsən razı deyiləm bu işlə. Və ta tələbəçilik dövründən bugünkü günə qədər də bu əqidəmdə qalıram. Mən Quran-ı Kərimdən məsələn elmi bir şeyin tapılması, məsələn adətən məsələn o milçək məsələsi, qarışqa məsələsi ki, qarışqanın bədəni məsələn ayədə gəlir hattamə feili sınmaqdır. Qarışqa sınır mı? Qarışqanı neynəmək olur? Əzmək, tapdalaya bilərsən. Hattamə kəlməsi əvəzinə dəsə yədusu, dəsə əyağla tapdalanması mümkün olan bir şeyi tapdalamağa deyilir. Dustu ələl üşb, otu əyağımla neynədim? Tapdaladım. Dustu ələ rəqəbətihi, onun başını əyağımın altına neynədim? Qoydum. Deməli, Allah Taala bunu ilə sübut eləmək istəyirlər ki, Quran da haqdır, Peyğəmbər də haqdır. Peyğəmbər hardan bilə bilərdi ki, qarışqanın cisminin belə deyək, əksər faizini, əksər hissəsini, cisim tərkib hissəsinin əksər hissəsini şüşə, qırılası mümkün olan maddələr təşkil edir. Deməli, Quran da haqdır, Peyğəmbər də haqdır, filandır. Yenə razı deyiləm mən. Niyə? Çün bu elm sabit bir şey deyil, ey müsəlmanlar. Elm gündən günə nə inir? İnkişaf inir. Qədimdə, ana bətnində oğlandı, qızdı, bilinirdi ya bilinmirdi? Bilinmirdi. Hamı nədirdi? Allahdan başqa onu heç kim nə inəyə bilməz? Bilə bilməz. Amma elm inkişaf elədi, sənə indi deyir ki, indi də 100 rəydən ikisi, üçü səhv çıxacaq demişdi, oğlandı, qız oldu və yaxud qızdı, oğlandı. Bu şeylərə təsadüf olunur ki, görüş, ya düzgün baxmayıb, ya o cihazda nəsə bir xələl, xətər olub, onları qoyuram kənara. Elm inkişaf eləyir. Səma neçə təbəqədir? Hədislərdə də belə dini ədəbiyyatda 7. İndi sabahları elm inkişaf elədi, şəkli ilə, videosu ilə, sübutla, dəlillə qoydular ortaya ki, 8 imiş ki. Və yaxud xeyr, 4-dür. Və yaxud heç təbəqə yoxdur. Və indi hal-hazırda su ilə suyun arasında olan təbəqəni inkar eləyənlər var alimlərdən. Deyir, o təbəqə deyil ki, o maniyə deyil.
o suyun formasının değişmesidir. Sudur. Nesin üzere deyirsiniz ey Müslümanlar ki Allah Teala berzek yaradıb şirin suyla ve şor suyun arasında. Bu ona karışmır, o buna karışmır, perde çeşib, maniye çeşib. İndi sabahlarda keşf eləyəcəklər ki, təbəqələr, bizi əhatə eləyən təbəqələr 20'dir. Deyəcəksən, yox siz səhv eləyirsiniz. Quran hidayətçindir. Quran, Quranda hər şey var, Allah Teala deyir, hər şey var. Amma hər şeyin sahibi danışsın. Peyğəmbər, imamlar. Zamanı imamı zuhur eləyər, salavat zikr eləyin. Allahumma salli ala Muhammed ve ali Muhammed. Zamanı imamı zuhur eləyər, hansı ayəni nə istəyirsən, necə istəyirsən soruş. Sonuncu qərar rəy onundur. Amma elm inkişaf eləyə-eləyə gedir. Əla kulli hal. Deməli Allah Teala göyləri və yeri yaradanda 100 rəhmət yaratmışdı. Hər rəhmətin arasında da bir rəhmətin həcmi ma beynə səma-i vəl ard göy və yer arası fasiləsi miqdarındadır. Cəalə minhə fil ard rəhmə o 100 rəhmətdən yerə bir rəhmət Allah Teala göndərdi. Həmən o rəhmətlə İnsanlar, canlılar, bitkilər nə ki o mərhəmət mövzusunda vardı, biri digərinə mərhəmət göstərərlər. İdə kənə yomil qiyamə, qiyamət günü olsa, əkmələhə bihazihir rəhmə. Bu rəhməti də onlarla nəyəcək? Tamamlayacaq. 100 rəhmətin sən təsirini orada təsəvvür edə bilməzsən. Allah Teala o 100 rəhməti bütün peyğəmbər ümmətinə nəsib eləsin inşallah. Deməli peyğəmbərlər məğfirət bağışlanmaqdan sonra rəhmət ki tələb eləyirlər həmən o ola bilsin. Ya həmən bu dünyaya paylanmış bir rəhmət o şamil olsun bizə. Ya da ki axirətdə olacaq o kamil 100 rəhmət. Həmən bu məlumat yoxumdur əlimdə ki, deyim, peyğəmbərlər rəhmət arzulayanda o dünyaya bəxş olunmuş bir rəhmətin dairəsini istəyirlər ya o 100-ün. Ehtimal eləyə bilərik ki, peyğəmbərlərin istəyi nədir? O 100-dür. Çünki onun təsir dairəsini peyğəmbərlər, mələkələr yaxşı dərk eləyirlər. Xülasətül kəlam fil məqam. Deməli, rəhmət, əgər bir rəhmətin həcmi səmalar və yer həcmi miqdarındadırsa, 100 rəhmətin həcmini təsəvvür eləməyə məsafə nədir? Yoxdur, illa Allahın elmi. Salavat zikr eləyə peyğəmbərlər. Allah Teala hər şeyi insan üçün yaradıb. Xəlaq Allah kullu şey lil insan. Allah Teala hər şeyi insana xatir yaradıb. Dağlar, çaylar, meşələr, qəbul elədiyimiz hava, qəbul elədiyimiz qida növləri, hamısını Allah Teala kim üçün yaradıb? İnsan üçün yaradıb. İndi mənim sualım var. Hər şey madam ki insan üçün yaradıb, bir həcmi deyə 2 metrəni keçməyən bir varlıq. Bu varlıq üçün 100 metrələrlə dağlar, hektarlarla meşələr, həddi-hüdudu ölçülə bilməyən dənizlər yaradılıbsa, deməli bu çox əhəmiyyətli bir varlıqdır. Çox əhəmiyyətli bir varlıqdır. Həmən bu varlığı Allah niyə yaradıb? Allahın hədəfi nədir
bu insan dediğimiz varlığı yaratmaqda. Cavab ola bilər ki, Quranda aya var, مَا خَلَقْتُ الْاِنْسَ وَالْجِنِ اِلَّا لِيَعْبُدُونَ Ayənin məzmunun deyək də, deməli, insanı və cini yaratmaqda məqsədim nədir? İbadət eləsin. Amma cavab bu deyil, bu səhvdir. Səhv deyil, ha? Cavabın bir güşəsidir. Cavabın bir küncüdür. Cavabın bir şöyləsidir. Əsas cavab bu deyil. Əsas cavab hardadır? Əsas cavab, deyirəm də, bugün çox şey açılacaq bizim üçün. Salavat zikr edin. Allahumma səl Əsas cavab, Hud surəsinin 119 və 18-ci ayələrindədir. 18-19. Deməli, Allah Teala buyurur, Bismillahirrahmanirrahim. Lau şa'a rabbuka, diqqətli olun, soruşacağım, kömək eləyəcəksiniz. Lau şa'a rabbuka, leca'alən nəsə ümmətən vahidətə. Əgər Allah iradə eləsə, ki, yaratdığı insanlar bir ümmət olsun, bir ümmət nədir? Bir əqidə, bir fikir. Allah insanları, yaratdıqlarını bir əqidiyə daşımağa, bir əqidəni daşımağa məcbur eləsə, eləyə bilər ya yox? Lov, əgər istəsəydi Allah Taala, belə bir şey olardı. Çün Allahın iradəsi nədir? Kun, fəyəkun. Allahın istəyi qarşısında heç bir istək nədir? Əks təsirin qoya bilməz. Deməli, Və lə yəzalun müxtəlifun. Deməli, Allah Taala insanları məcbur eləmədi əqidə daşımağa. İnsanları məcbur eləmədi bir təfəkkür sahibi olmağa. Onlara ixtiyar verdi. Və ixtiyardan da insanlar sui istifadə eləyib, zəlalətə və ixtilafa meyl elədilər. Və lə yəzalunə müxtəlifun. Allah istəsəydi, ixtilaf olmazdı, yəni məcbur eləsəydi, hamı bir təfəkkür, bir əqidə sahibi olardı. Amma Allah məcburiyyət istəmir. Niyə? Çünki məcburiyyət olsa cənnət cəhənnəm batil olacaq. Ləyaqətlə heç kim cənnətə getmir. Ləyaqətlə də heç kim cəhənnəmə getmir. Allah Taala məcbur eləyir bunu ibadətə, cənnətə salır, onu da məcbur eləyir, cəhənnəmə salır. Cənnətə düşənin də sual verməyə haqqı var, cəhənnəmə düşənin də sual verməyə haqqı var. Ki, ya Rəbb, məni məcbur eləmisən, mən bir ixtiyar qoymadım, bəlkə mən düz yolu seçəcəkdim. İndi məni salmısan cəhənnəmə. Cənnətə düşən də, cənnətin də, belə deyək, mərtəbələri var. Mən buranı istəmirəm, başqa yeri istəyirəm. Ona sual verilə bilər ki, hansı ləyaqətlə peyğəmbərlərin yanını istəyirsən? Məcburiyyət cənnət cəhənnəmi ləğv eləyir. Allah deyir ki, mən məcbur eləmirəm. Amma ixtiyarı verdim sizə, bu ixtiyar nemətini siz nədir? İstifadə eləyə bilmədiniz. Daşa o ixtiyar verilməyib, suya o ixtiyar verilməyib, oda ixtiyar verilməyib, od cismi yandıracaq, su cismi rütubət halına salacaq. Daş öz sərtliyi ilə təsirin göstərəcək, zədələyəcək və s. İxtiyar yoxdur bu cisimlərdə. Amma insan deyilən cisimdə ixtiyar var. O ixtiyarı insan düzgün istifadə eləmədi. Tamam, tamam. İllə mən rahimə rabbukə. Deməli, İnsanları Allah məcbur eləmir, ixtiyar verir. İxtiyarla da insan həyatının çox hissəsini səhvə gedir. Allah Taala buyurur ki, məgər mənim rəhm elədiyim şəxslərdən savayı. Onlar kimlərdir? Ənəmtə əleyhim. Nemət verdiyin şəxslər. Həmən o şəxslər də Allahın rəhmət dairəsindədirlər. İndiyəcən cavabımızı ala bildik.
Allah niye insanı yaradıb? Yox. Cavab buradadır. وَلِذَٰلِكَ خَلَقَهُمْ Onları bağışlamaq için Allah Teala neyib? Yaradıb. Allah bilir, insan günah eləyəcək, səhv eləyəcək. Allah Teala buyurur ki, bağışlamaq için ne edim? Yaratdım. Deməli, mərhəmət və rəhmət təkvin nizamında onurğa sütununun rolunu oynayır. Xilqət nizamının onurğa sütunu Allahın rəhmətidir. Allah Teala buyurur ki, bağışlamaq için, mən bağışlamaq deyir, ama hələ bilmirik rəhmət nədir. Rəhmət için onları neynədim? Yaratdım. Rəhmətinin həcmi həddi nə qədərdir? Sayca bizim dünya sayı ilə 100-dir. İndi Allahın yanında o 100 kəlmə yoxdur ki, mən böyüklüyü ifadə edeyim. Yerdən göylərə qədər. Dağdan da böyüdü də, dənizdən də böyüdü. Bu həcmdən böyük bir misalım yoxdur mən deməyə. Bu misallar, rəqəmlər mənanı zehinə neynəmək üçündür? Yaxınlaşdırmaq üçündür. Tam həqiqəti neynəmir? Təmsil eləmir. İlla istisna olunan yerlərdə. Diqqət eləyin. Allah Teala niyə peyğəmbərləri göndərdi? Allah Teala niyə səmavi kitabları endirdi? Allah Teala niyə şəriət göndərdi? Niyə? Cavab o da Qur'an-ı Kerim'de. Allah Teala deməli, Ənbiya suresinin 107. ayəsində buyurur. Bismillahirrahmanirrahim. وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Ey Peyğəmbər, səni göndərməkdən məqsədimiz nədir? Nədir məqsədimiz? Məqsədimiz nədir? Rəhmət. Aləmlərlə işin olmasın. Peyğəmbərin göndərilmə hədəfi, məqsəd nədir Allahın? Rəhmət. Deməli, insanı yaratmaqda məqsədi nədir? Rəhmət. Peyğəmbəri göndərməkdə məqsədi nədir? Deməli, Peyğəmbərin rəhmət həcmi, bəli, aləmlərlə ölçüləcək. Aləmlər üçün Peyğəmbər nədir? Rəhmətdir. İndi aləmlər haqqında araşdırılma aparılmalıdır şəriətdə. Neçə aləm var? Və Peyğəmbərin nüfuz dairəsinin həcmi orada görünəcək. Deməli, rəhmət təşri nizamında da onurğa sütunudur. Şəriətlər nəyin üstündə qurulur? Rəhmətin üstündə. Şəriət nədən ibarətdir? Oruc rəhmətdir. Namaz rəhmətdir. Xumus rəhmətdir. Zəkat rəhmətdir. Allah deyir, sənin rəsulluğundan hədəf nədir? Rəhmə. Deməli, xilqət rəhmət üçün İrsal-ül-ənbiya, o da ne içindir? Deməli, rəhmət həm təkvin aləmində öz işini gördü, həm də təşri' aləmində öz işini görür. Rəhmət nədir? Rəhmət çox önəmli bir məsələdir. Ki, peyğəmbərlər, Allah özü deyir ki, insanı yaratmaq, xəlqi yaratmaqda məqsədim ona rəhm eləməkdir. Peyğəmbərlərdən Allaha yaxın xəlq yoxdur. Deyir, onlar da göndərməkdə məqsədim rəhmətdir. Bu rəhmət nədir? Bu rəhmət nə olan şeydir ki, peyğəmbərlər Allah hər şeyi bağlayıb nəyə? Rəhmətə. Rəhmət kəlməsinin izahını iki cür vermək olur.
Daha doğrusu bir izahı var ama iki yer deyilib onun için. Bir qisim alimler deyib Er-riqqatu fin nefs, bir qisim alim de deyib Er-riqqatu fil qalb. Riqqa nedir? İncəlik, yumşaqlıq, mülayimlik. Riqqat ərəb dilində bu deməkdir. Riqqa, incə, yumşaq və mülayim. Tərifdə belə gəlir. Rəhmət riqqatun fil qəlb və yaxud fil nəfs. Deməli, rəhmət riqqətdir. Da riqqəti da hər dəfə izah eləməyim də. Riqqət nədir? Yumşaqlıq, incəlik, mülayimlik. Riqqət deyib üstündən keçəcəm. Rəhmət riqqətdir. Harda? Qəlbdə və yaxud nəfsdə. Qəlbdə və yaxud nəfsdə. Nəfsdə olanda alimlərin belə bir qeydi var. Təbəsu. Təbəsu. Ələ soğqil xeyr iləl mərhum. Rəhm olunacaq tərəfə xeyri daşımağa, xeyri sövq elətdirməyə deyərlərinə rəhmət. Deməli, nəfsdə riqqətdir. O riqqət səbəb olur ki, rəhm olunacaq tərəfə şəxs xeyri neynəsin? Daşısın, yönəlsin. Buna, bu anlayışa deyərlərinə rəhmət. Bir digər qisim alimlər deyib, yox, onun yeri qəlb deyil, onun yeri nəfsdir, qəlbdir daha doğrusu. Yeri qəlbdir. Amma bir fərqlə, həmən o qəlbdə olan riqqətə, deməli, əziyyət, narahatçılıq toxunar. Əgər o qəlbdə olan riqqətə narahatçılıqla yoğruldusa, ona deyərlər rəhmət. Necə? Məsələn, ana öz evladına rəhm elədi. Bunun mənası nədir? Yəni, ananın qəlbində mülayimli, yumşaqlıq, bir incəlmə oldu. Bir incəlik oldu. Həmən o incəlik yoğrulur neylə? Bir ağrı ilə, yox. Bir ağrı ilə yoğrulur. O yoğrulandan sonra rəhmət əməl halında üzə çıxır. Ya özün atacaq çaya, evladını oradan neynəyəcək, xilas eləyəcək. Niyə attı çaya? Niyə? Çünki o qəlbdə olan o riqqət ağrı ilə nə oldu? Yoğruldu ki, ona nə yetişəcək? Hələ buna heç nə yetişməyib. Məsələn, uşaqdı yanır. Misal deyək. Ana evladı yanır. Onu gedib, məsələn, su gətirincə və yaxud nəsə söndürmək üçün bir maddə tapınca vaxt keçəcək. Dərhal ana neynir? Özün atır uşağın üstünə. Axı, yanarsan axı sən. Baxır o yanmağa. Baxmır. Niyə? Çünki o çəkəcək ağrını artıq o qəlbində nəyinir? Artığın yaşayır. Qəlbdə olan riqqət ağrı ilə yoğruldusa, rəhmət deyilən o hərəkətlər ki var, onlara denən nə? Rəhmət. Məsələn, ata özün atır çaya, evladını nəyinir? Xilas edir. Və yaxud üzə bilməyən ata, üzə bilmir, evlad düşüb suya, batır. Çığır bağır salmır, ay cəmaat köməyini, yox. Özün nəyinir? Atır. Bu rəhmətdir. Onun özünü ora atması nədir? Rəhmətdir. Hardan bildin rəhmətdir? Deyirik, o qəlbdə olan, o riqqət ağrı ilə nəyinir? Yoğrulur. Deməli, riqqətün fil qəlb yulamisuha əl-əza və yaxud əl-ələm hinə tudrəku bil havas. İstər yeri nəfs olsun, istər yeri qəlb olsun, xeyri rəhm olunacaq tərəfə sövq eləməyə deyərlərinə rəhmət.
Qur'an-ı Kerimdə rəhmət və rəfət, o rafət ki deyir ya, o əslində rafət deyil. Rəfət, sukun. Ra, əlif, üstündə həmzə sukun, fə və ta'il marbuta. Rəfətu. Rəfətlə rəhmətin nə fərqi var? Deməli, rəfətlə rəhmətin fərqi ikisi də eyni anlayışdır. İkisi də eyni məfhumdur. Amma cüzi fərqlə. Cüzi fərqlə. Fərq nədir? Rəfət zərər və canlının sevmədiyi bir şeyi ondan uzaqlaşdırmağa deyərlər nə? Rəfət. Amma rəhmətsə şərt deyil. İstər o sevdiyi olsun, sevmədiyi olsun, rəhmətin tutumu rəfətdən nədir? Böyüdür. Qur'an-ı Kerimdə ayə var. Allah Teala buyurur ki, La təxuzukumu ər-rəfətu, deməli, La təxuzukum bihima rəfətun fi dinillah. Allahın dinində zinakar kişi ilə zinakar qadını qarşı sizdə nə yaranmasın? Rəfə. Rəfət yaranmasın, rəhmət yox. Yəni, tərcümələrdə nə yazırlar? Yazırlar ki, mərhəmət göstərməyin. Bu dəqiq tərcümə deyil. Əgər düzgün tərcümə eləmək istəyirsə, yazsın, rəfət göstərməyin. Rəfət nədir? Rəfət əziyyətin nə olması? Rəhm olunacaq şəxsdən uzaqlaşdırılması. Zinakara nə inirik? Cəza veririk. Çünki ayədə də gəlir ki, bir dəstə möminin qarşısında fəliyəşhəd əzabəhuma onlara verilən cəzanı bir dəstə nə inəməlidir? Görməlidir. İndi o cəza veriləndə, o əziyyət veriləndə Allah Teala demir sizi mərhəmət və rəhmət bürüməsin. Deyir, rəfət bürüməsin. Rəfət nədir? İzaləti zurri və darar. Zərərin, ziyanın şəxsdən nə olması? Uzaqlaşdırılmasına. Allah deyir, o zərəri onlara neyin? Yetişdirin. Zərəri onlardan neynəməyin? Uzaq eləməyin. Rəfətlə rəhmətin fərqi buradadır. Deməli, Qur'an-ı Kerimdə Allah Teala rəhmət kəlməsini bir neçə mənada istifadə eləyib. İndi onlara nəzər salaq. Deməli, başlıca və öncə rəhmət Allahın sifətlərindəndir. Onu heç kim təfsir eləyə bilməz, onu heç kim yoza bilməz Peyğəmbər və Əhl-i Beytindən başqa. Onlar yozsa da bizə çatmayacaq. Biz anlaya bilməyəcəyik ki, Allah rəhmət sahibidir. Onu dərk eləmək bizim, belə deyək, zihin iqtidarımızda deyil. Biz fəqət onu belə izah eləyək. Allahın özünə məxsus rəhmət sifəti. Ayəni oxuyuram. Deməli, Ə'raf surəsi 156-cı ayə. Bismillahirrahmanirrahim. Və rəhməti vəsiət kullə şey. Allah Teala buyurur, mənim rəhmətim hər şeyi neyib? Əhatə eləyib. Hər şey. Kullu şey. İndi bunu necə başa düşmək olar? Yəni, Allahın rəhməti hər şeyi bürüyüb. Başa düşmək mümkün deyil. Bunun bir yolu var. Allah özünə deyir, rəhmətim hər şeyi bürüyüb. Allahın rəhməti özü elmində olduğu kimi. Bax, bunu belə qoyub çəkilirik kənara. Çünki orada Allahın sifətlərində dərinliyə getməyə izin yoxdur. Allah rəhmət sahibidir, şəninə layiq. Hər şeyi necə bürüyür, mənim yemim deyil. Mən başa düşə bilmərəm, başa da sala bilmərəm. Bu bir. İkinci, rəhmətin Qur'an-ı Kerimdə mənası, deməli, Bəqərə surəsi 218-ci ayə. Bu mənaları yığaq, sonra nəticə əldə edək.
218-ci ayədə Rəbbimiz buyurur. Bismillahirrahmanirrahim. İnnellezine amenu vellezine haceru ve cahadu fi sabilillah. O şəxslər ki iman gətirib və hicrət eləyiblər küfr məntəqəsindən iman məntəqəsinə və malları ilə, canları ilə Allah yolunda cihad eləyiblər. Ulaike yercuna rahmetillah. Rahmet Allah. Onlardır Allah'ın rahmetini neyleyenler? Reca. Reca yani yatma'un. Şiddetle istek. Burada rahmetin manası cennettir. Yani bu işleri görürler. Məqsədleri de nedir? Cennet. Demeli rahmetin bir manası oldu Allah'ın sifəti. Həqiqətin bilmirik, amma izin görürük, təsirin görürük. İkinci məna rəhmətin oldu nə? Cənnət. Gəlirik üçüncü mənaya. Hud surəsi 28-ci ayəni oxuyuram. Qalə ya qovm, Nuh əleyhissalamın haqqındadır, Nuh əleyhissalamın dilindən. Nuh əleyhissalam dedi, ey qövmüm, أَرَأَيْتُمْ اِنْ كُنْتُ عَلَى بَيِّنَةٍ مِنْ رَبِّي Beyinə açıq aşkar dəlilə deyilir, subuta deyilir, amma biz burada onu götürəcəyik mənasını möcüzə. Peyğəmbər buyurur ki, mən möcüzə göstərsəm də, yəni möcüzə göstərirəm, وَاَتَانِ رَحْمَةً Möcüzə göstərirəm və Allah mənə nə verib? Rəhmət verib. Rəhmətin burada mənası nübüvvət. Yəni, möcüzə göstərirəm rəhməti sübut eləmək üçün. Möcüzədən əldə olunan rəhmət nübüvvətdir. Nuh əleyhissalam deyir ki, Allah məni, bax, bu möcüzələrlə onun peyğəmbəri olduğunu sizə çatdırmaq istəyir. Fəummiyyət əleykum. Ummiyyə əmadandır. Əma yəni kör. Amma tərcümədə biz deyirik uxfiyyət, yəni gizlin qalır. Yəni Peyğəmbər möcüzəsini göstərdi, Peyğəmbər olduğunun iddiasını elədi, amma bu şeylər gizlin qaldı. Niyə? İnadkarlıq. Öz qövmünün neyinə görə, inadına görə. Neynirdilər? Nuh əleyhissalamı görəndə ayədə belə gəlir. Barmaqlarını qulaqlarına tıxıyırdılar. Gəlib danışacaq. Neynəmək üçün? Və ayədə gəlir ki, paltarlarını başlarına çəkərdilər. Məsələn, əbasını götürür, belə tutur. Nə gözüm görsün səni, nə də qulağım eşitsin. İnadkarlığın həddinə bax. Bu tərzdə olan qövm kördü ya yox? Kördü. Siz özünüzü körlüğa vurdunuz. Mən göstərdiyim möcüzə ilə nübüvvətimi isbat elədim. Siz sənə nədiniz? Deməli, bu digər bir məna. Ə'raf surəsi 57-ci ayəni oxuyuram. Bismillahirrahmanirrahim. Huvəlləzi yursilur riyaha Büşran beynə yedəy rəhmətihi. Beynə yedəy, yəni öncə, qarşı. Öz rəhmətindən öncə Allah Taala küləkləri müjdəçi olaraq neynir? Göndərir. Burada rəhmətin mənası ya qardı, ya yağışdı, ya da dolu. Qar, səlcun, yağış, matar. Dolu da bərəd. Allah Taala bu şeyləri nazil etməzdən öncə neynir? Neynir? Külək göndərir. Buludlar harda topalaşır? Hamı bilir də. Su olan bir məntəqədə. Niyə səhrada bulud topalaşmır? Su yoxdur. Buludun topalaşma yeri haradır?
Sud. Sudan suya tökülse ne olacak? Ne olacak? Hiç ne? Mənasız bir şey. Sudan su töküldü. Suya su töküldü. Su hara tökülməlidir? İhtiyac olan yerə. Allah Teala buyurur ki, o yağışlar, o küləkləri yağışdan öncə neyniri? Müjdə olaraq göndəririk. Müjdəçidir küləklər. İzə əqəllət səhabən siqalən, deməli ağır yükü olan, yəni o buludlar ki artıq su ilə dolub, suqnahu li bələdin meyyit. Bələdin meyyit, yəni suya ehtiyacı olan torpaqlar. Həmən o torpaqlara buludları küləklərin vasitəsi ilə neynəri? Apararıq. Deməli, burada rəhmətin mənası nə oldu? Ya yağışdı, ya qardı, ya da dolub. Rəhmətin digər mənası. İsra surəsi 100-cü ayı. Rəbbimiz buyurur, Bismillahirrahmanirrahim. Qul, lov əntum təmlikunə xəzainə rəhmət Rəbbi. De, Rəbbimin rəhmət xəzinələrinə siz mi maliksiz? Rəhmətin burada mənası ayənin gedişatından yəqin başa düşülür ki, nimət ruzi. Çünki ayənin ardında nə gəlir? Allahın rəhmət xəzinələri, yəni ruzi, nimət xəzinələri. İzən ləəmsəqtum xəşyətəl infaq. Deyir, əgər Allahın ruzi xəzinələrinə siz malik olsaydınız, siz onları xərcləmək qorxusunu təsir edərdiniz ki, birdən tükənər. Çünki Allahın xəzinəsi bitir ya bitmir? Bitmir. Amma o xəzinələr verilsə sizə, xəzinələr nə zamansa nə olacaq? Bitəcək. Deməli, infaq, xərclənmək qorxusundan, xəşyə qorxu deməkdir. İnfaq da xərclənmək. Xərcləmə qorxusundan siz xəsislik edərdiniz. وَكَانَ الْاِنْسَانُ قَتُورًا Qətur yəni xəsis, paxıl. Bəxil, qətur eyni mənadadır. İnsanın təbiəti Allahın rəhm elədiklərindən səvayı. O qanun hər yerdə işləyir. اِلَّا مَنْ رَحِمَ رَبِّ O hər mövzuda öz sözün deyir. Deməli, rəhmətin bir mənası da oldu nə? Ruzi və nimət. Rəhmətin digər mənası kömək, yardım deməkdir. Üstündən keçim izah eləməyim, çünki mövzumuzun sonu çox əhəmiyyətlidir. Deməli, Əhzab surəsi 17-ci ayə. Sonra, rəhmətin digər mənası Ənam surəsi 54-cü ayədə bağışlanmaq və məğfirət mənasındadır. Və həmçinin də bağışlanmaq və məğfirət mənasında Zümər surəsi 53-cü ayə və İsmət mənasında buna biraz izah verim. 53-cü ayə Yusuf surəsində. Bismillahirrahmanirrahim. Peyğəmbər buyurur. وَمَا أُبَرِّئُ نَفْسِ اِنَّ النَّفْسَ لَأَمَّارَةٌ بِالسُّٰءِ Nəfsimi, insanın nəfsi var da, həvai nəfs ki var, Peyğəmbər buyurur ki, bu nəfs özü özlüyündə, salavat zikr eləyin. Bu nəfs özü özlüyündə yalnız nəyə əmr eləyir? Pisliyə, çirkinliyə, qüsura, nöqsana, əmmarətun bissu, insanı sürükləyir. Əmr eləyir insana ki, sən pis işlər gör, sən naqis, qüsurlu işlər gör. Nəfs özü özlüyündə budur. Peyğəmbər deyir, Yusuf əleyhissalam, hamıda nəfs var.
O da peyğəmbərdir. İlla ma rəhimə Rəbbi. Rəbbimin rəhm elədiyi şəxslərdən səvayı. Onların nəfs idarə eləyə bilməz. Rəhimənin burada mənası, yəni asimə, ismət. Məsum olan şəxsləri nəfs neyniyə bilmir? İdarə eləyə bilmir. Quran ayəsidir. Allahın rəhm xüsusi insanlar var ki, onlara rəhm eləyib, onların nəfsi onlara heç bir zaman qalib ola bilmir. Və bu nəfsin gücü çata bilməyəcəyi ən kamil Allahın sevdiyi bəndə Muhammeddir. Salam. Və sonuncu mənası rəhmətin mənə rast gələn ola bilsin çoxdur. Mən bunları tapa bilmişəm. Hədid surəsi deməli 27-ci ayənin müəyyən hissəsi. Diqqət edin. İsa əleyhissalamın gətirdiyi şəriətə iman gətirən şəxslər haqqında, bir də Peyğəmbərimizin haqqında ki, ayə oxuyub mövzumuza xətm edirik. Vəteynahul İncil. İsa əleyhissalama nə verdik? İncil verdik. Vəcəalna qulubilləzina ittəbəuhu. Diqqət edin. Vəcəalna fi qulubilləzina ittəbəuhu rəfətən və rəhmə. İsa əleyhissalamın arxasıca düzgün gedənlərin qəlblərində nə qərar verdik? Rəhmət və rəfət. Yəni, rəhmət və rəhmət yox. Çünki bunlar fərqli bir şey olmalıdır ki, Allah Taala bir mükafat versəydi, deyərdi nə? Rəhmət. Amma burada iki mükafatdır. Deməli, rəfətlə rəhmətin fərqi nə dedi? Dedi ki, rəfətin tutumu dardır, rəhmətin tutumu isə nədir? Genişdir. Rəfət zərəri, ziyanı dəf eləmək və yaxud, yadıma bir izah da düşdü, rəfət bəzi alimlər deyib ki, zərər yaranan zaman ində hudusu dur. Zərər yaranacaq zamanda yaranan riqqətə deyərlər nə? Rəfət. Amma rəhmətdə isə şərt deyil. Zərər yaranacaq, yaranmayacaq, rəhmət neynəyə bilir? Öz qanadı altına ala bilir. Amma rəfətdə isə ində hudus əddur. Bu rəy də var. Deməli, İsa əleyhissalamın dinini düzgün qəbul edən şəxslərin qəlbində Allah Taala rəfət və rəhmət neynədi? Qərar verdi. Bizim Peyğəmbərimizin də ümməti haqqında Allah Taala Qur'an-ı Kerim'de güzel bir söz deyir. Muhammedun. Allahumma salli ala Muhammed ve ali Muhammed. Resulullah vellezina ma'ahu eşiddâu alel kuffar ve ruhama beynehum. Peygamberimizin adını çekir Allah Taala. Hususen buyurur Resulullah'tır. O şəxslər ki, Rəsulullaha iman gətirib, çiyin-çiyinə Peyğəmbərlə bir yerdə olublar, həm çətin vaxtlarda, həm asan vaxtlarda əşiddə aləl-kuffar, küfr əhlinə qarşı şədid, yəni sərtdilər, amma öz aralarında isə nədir? Rəhimdilər. Şədidin əksi. Sərtin əksi götürəcək söz burada mənasını və İsa əleyhissalamın arxası ilə gedənlərin qəlbində də budur. Rəhmət, yəni şiddətin əksi. Öz aralarında biri digərinə nədilər? Mərhəmətli, amma kafirə qarşı nədilər? Çox təəssüflər olsun. Bu Quran ayəsinə Peyğəmbərdən sonra əməl eləyən barmaq sayı oldu.
Peygamber zamanında da barmaq sayıydı. Amma çoxları gözün və qulağın tutub ki, yox, mən düşünmək istəmirəm. Allah deyir ki, Peyğəmbərə iman gətirən, yanaşı olanlar biri digərinə qarşı nə olmalıdır? Qurandan yüksək qanun varmı? Yoxdur ki. Hər bir müsəlmanın əqidəsi kimliyindən asılı olmayaraq, Qurandan yuxarı kitab nədir? Yoxdur. Quran deyir ki, müsəlmanlar biri digəri arasında nə olmalıdırlar? Mərhəmətli olmalıdır. Amma indi müharibələr harada gedir? Müsəlman müsəlmana rəhm eləmir. Allahu Əkbər deyir, biri digərini qətlə yetirir. Kafirlə döyüşürük biz. Ölkəmiz kafirlə döyüşür, müsəlmanla yox. Ölkəmizə kömək eləyən yoxdur. Ölkəmizə kömək eləyən yoxdur. Allah deyir ki, müsəlman müsəlmana nə etməlidir? Rəfət və rəhmət göstərməlidir. Hələ müsəlman müsəlmanla hərbdədir, ondan işim yoxdur. Bunun adını tutmuram utandığımdan ki, bu heç olmaz. Amma Quran bütün müsəlman ölkələrinin konstitusiyası deyir ki, müsəlman müsəlmana nə etməlidir? Azərbaycana kömək eləyən yoxdur. O köməkdir, olunan kömək deyil. Olunan nədir Azərbaycana qarşı? Vərəq üstündə mürəkkəb. Siz bəzi məclislərdə olmamısınız. Mən şəxsən iştirak elədiyim bir məclisdən gördüyüm təsiri danışım sizə. Prezident çıxış eləyirdi iftar vaxtı. Mən şəxsən onun o danışığını izlədim və mənə çox, belə deyək, bir kədər bəxş elədi. Müxtəlif ölkələrin nümayəndələri oturub, qərar sahibləri, söz sahibləri. Qərarlar qəbul eləyiblər Qarabağın haqqında, olunmuş razilər haqqında. Hamısının üzünə dedi ki, siz münafiqsiz. Üstü örtülü də yox ha, ikili standartlara rəyət eləyənlər. Bizlə belə, onlarla belə. Qıpqırmızı qızarıb başlarını saldılar aşağı, heç başlarını qaldıra bilmədi, onlara baxırdım. Müsəlmana kömək eləyən yoxdur. Quran deyir, elə, müsəlmansa neynir? Eləmir. Xülasə, rəhmətin mənalarını da bildik, bu mənalardan yerində onun anlayışı və fəhmi üzə çıxacaq. Mövzumuzun sonunu Peyğəmbərimizin inşallah bir belə deyək geniş bir silsilə qapı açıram. Peyğəmbərimizin və Allahın rəhmət təzahürü olan məqamlar. Bu müqəddimə idi bir məqam üçün. İnşallah gələcəkdə də Allahın və Peyğəmbərin və Əhl-i Beytin rəhmət və rəfət məzahirini, yəni görüntüsünü, təcəssümünə misallar gətirib araşdırma şəklində təqdim eləyəcəm. Bu günləri birin, bir rəhmət məzhərinə toxunuram. Peyğəmbərimizin şəhid ailələrinə qayğısı. Təbii ki, Peyğəmbər də o qayğını kimin izni ilə, əmri ilə eləyir? Allahın. Və diqqət eləyin, dinimizdir bu. Başqa bir şey deyil. Yəni, hər hansı bir insanın təklifindən irəli gəlmir. Yox, bu Allahın, Rəsulunun dinidir. Şəhid ailəsinə qayğı. İndi iki dəlil oxuyacağım. Biri, kəlmə olaraq çox gözəldir. O nəql eləyən ya düzgün çatdıra bilməyib, məzmunca ümumi şəkildə məqbuldur. Amma araşdırma aparanda o hədis batildir.
Amma digər isə tarix olduğuna görə qabuldur da, onun sənədinə filanına ehtiyac yoxdur. Çün belə deyərlər də, ələmun ələn, narun ələ ələm. Yəni, hamının gördüyü bir şöhlədir. Deməli, mənbədə gəlir ki, diqqət edin, kəlam çox gözəldir. Mən burada qüsuru salavat zikr edim. Mən burada qüsuru ravinin nitqinin tamamlaya bilməməsində görürəm. Ravi bir kəlmə əlavə eləyib, aləmi qatıb bir-birinə. Bu cürünə gözəl bir məlumatı eləyib heç. Mənbə Səhih Müslümdür. Deməli, bu çapınan 2755-ci hədis səhifə 1056, Kitab-ı Tövbə, deməli, yox, bu hədisin idi. Deməli, səhifə 956, hədis 2455, təkrar eləyirəm, Səhih Müslüm, Səhabələrin Fəzilət Bölməsi, 2455 nömrəli hədis. Deməli, Ənəs Peyğəmbərdən nəql eləyir. Mən o qüsuru Ənəsdə görürəm. Ənəs ya düzgün çatdırmayıb, ya da ki, bu məsələ kökündən nədir? Səhvdir, yanlışdır. Hədisi oxuyuram. Ənəs buyurur ki, gördüm Peyğəmbəri, kanən nəbi sallallahu aleyhi və aleyhi və səlləmə la yədxulu əhəd minən nisa İllə alə əzvacihi. Peyğəmbər naməhrəm yadının qanına, yanına daxil olmazdı. Məsələn, bir evdir, orada naməhrəm qadın var, Peyğəmbər tək qapını açsın, daxil olsun qadının yanına, Peyğəmbər belə bir şey olmuyor. Peyğəmbər hansı qadının yanına daxil olardı? Əzvacihi, zövcələri. Qapını açırdı, daxil olurdu qadının yanına, öz xanımının yanına. Deməli, Peyğəmbər heç bir qadınla xəlvətdə nədir? Olmayıb. Kimsə gəlib sual verə bilib meçiddə, cəmatın içində qadındır, gəlir sual verir. Peyğəmbər qadağa qoymayıb. Hətta qadınlar Peyğəmbərin cəmat namazında da iştirak edirmişlər. Arda, ortada nə pərdə olub, nə divar olub, nə filan olub. Olmayıb heç elə bir şeylər. Arxada oturan qadınlar ki, Peyğəmbərin səsini eşidə bilmirmişlər, kişilərdən, qabaqda oturan kişilərdən soruşurmuşlar ki, Peyğəmbər nə dedi? Bu tərzdə iştirak olub qadının. Da, oturun evdə, çıxmayın bayraq, yox, elə bir şey Peyğəmbər sirəsi ilə düz deyil. Deməli, Peyğəmbər heç bir qadınla xəlvətdə olmayıb, illa Ummu Səlim. Ummu Səlimdən başqa. Fə innəhu kana yədxulu əleyha. Peyğəmbər Ummu Səlimin yanına daxil olardı tək. Ummu Səlim tək, Peyğəmbər də nə? Tək. Fə qilə ləhu fi zalikə. Peyğəmbərə dedilər, belə bir sorğu sordular ki, ya Rəsulallah, axı sənin həyat tərzindən biz görmüşük ki, sən heç bir qadınla xəlvətə çəkilmirsən. Amma Ummu Səlimlə niyə bu xəlvət? Bəziləri indi münafiqlər pis fikirlər beyinlərində canlandırırlar. Möminlərsə təbii ki, Allah Rəsulunun haqqında nə fikirləşəcəklər? Xeyr fikirləşəcəklər ki, Allah Rəsulu xeyr üçün daxil olur ona. Münafiqsə şər fikirləşəcək. Münafiqin təfəkkürü bizə lazım deyil. Bir müsəlman olaraq xeyr düşünsək də, axı Peyğəmbər heç bir qadının yanına daxil olmur. Niyə məhz Ummu Səlim adında bir xanım? Fəqalə inni ərhəmuha. Mən Ummu Səlimə neynirəm? Rəhm eləyirəm. Rəhmin mənalarını dedik. Niyə rəhm eləyirsən, ya Rəsulallah? Axı rəhmətən lil aləmindir Allah Rəsulu. Allah Rəsulu buyurdu, Qutilə əxuha məi.
onun qardaşı mənimlə bir yerdə olanda şəhid olub. Yəni, qardaşının yoxluğunu hiss eləməsin. Əzizinin itkisini hiss eləməsin. Peyğəmbər belə bir addım attığını Ənəs qeyd edir. Yenə deyirəm, kəlam gözəldir, amma şəriət baxımından araşdıranda düzgün deyil. İndi sual. Naməhrəm naməhrəmdir də, Ummu Səlim olsun ya Ummu Cəmil olsun. Nə fərqi var? Niyə bu naməhrəmə olar? O birsələrsə yox, yox olmaz. Gedmirmiş heç kimə. Heç qadın təkdirsə, həmən yerə girməzmiş. Fəqət Ummu Səlim. Şərhçilər, axı bu səhihdir, axı bu səhihin abr-həyasını qorumaq lazımdır. Ki, abr-həyası getməsin deyə bu səhihin səbəblər Peyğəmbərin Ummu Səlimlə xəlvətdə olmasına şəriət donu giyindirməyə çalışırlar. İki səbəb gətiriblər, bütün şərhçilər. Həmən bu hədis adın sadalaya bilməyəcəyim kitablarda da var. Demək olar ki, bütün etibarlı mənbələrin hamısında bu hədis var, amma batildir. Yaxşı da olsa, gözəl də olsa, mövzumuza aid də olsa nədir? Batildir, şəriətlə düz gəlmir. İki səbəb gətiriblər. Birinci səbəb budur ki, həmən bu Ummu Səlim Peyğəmbərin xalasıdır. Şəxs öz xalasının yanına daxil ola bilər, əmsinin yanına daxil, bibisinin yanına daxil ola bilər, məhrəmdir də. Necə öz həyat yoldaşın, bacıvın evinə daxil ola bilirsən, anovun evinə daxil ola bilirsən, xala, bibi də həmçin. Quranda hətta ayə də var, deməli, Nur surəsi 61-ci ayə. Allah Teala buyurur ki, bibilərinizin, xalalarınızın və ona yaxın və ondan artıq təqribən yer qeyd edilir ki, həmən yerə daxil olub orada nə edə bilərsiniz? Qida qəbul edə bilərsiniz. Allah deyir, daxil ola bilərsiniz. Məsələn, elm tələfəsi oturub deyib burada, Peyğəmbər daxil ola bilər, xalasıdır, xalasının yanına. Allah deyir, şəxs daxil ola bilər, sənə olar, Peyğəmbərə olmaz. Deyirik ki, yox, burada məsələ siz dediyiniz kimi deyil. Bu iddiadır. Peyğəmbərin Ummu Səlim adında xalası yoxdur. Bunu necə xala çıxartmağa çalışırlar? Belə. Necə? Diqqət edin. Deməli, Peyğəmbərin babalarından biri Haşim. İbn Əmunaf. Ulu babalarından biri. Səlma, daha doğrusu Səlma Ən-Nəccariyyə və yaxud Nicariyyə. Səlma Nicariyyə ilə və yaxud Nəccariyyə ilə evlənib. Həmən o Səlma Nəccariyyə də Peyğəmbərin babası Əbdülmüttəlibi dünyaya gətirib. Həmən bu Ummu Səlim də o qəbilədəndir. Yəni, necə xala çıxardırlar bunu? Başa düşmürəm. Bu iddiadır. Hədis yox, filan yox, iddia. Yəni, onda belə çıxır ki, Bəni Nicar qəbiləsində olan bütün qadınlar Peyğəmbərin neyi sayılacaq? Məhrəmi sayılacaq. Peyğəmbər o qəbilədən evlənə bilməz. Niyə? Çünki onlar ona nədir? Batil fikirdir bu. Bu birinci rəy batildir. Çox böyük alimlər deyir ha bunu, amma bu kitaba görə Müslümü qorumaq üçün ki, Müslümdə nə var, hamısı düzdür. Hamısı düz deyil axı. Düzə düz deyirik. Səhvə səhv deyirik. Məsələn, Allahın rəhmətinin 100 parçadan ibarət olması Müslümdədir. Qəbul edirik. Allahın rəhmətindən danışır, Quranla da düz gəlir, Əhl-i Beytin kəlamı ilə da düz gəlir və s. Bu düz gəlmir axı. Bu bir. İkincisi, bəziləri görüb ki, yox, burdan alınmır, yaxşı çıxmır. Deyirlər ki, yox, Ummu Səlim Peyğəmbərin süd bacılarındandır. Quranda ayə var axı. Hansı ayədir? Nisa surəsi 23-də.
Süd bacılarınız evlənə bilməzsən. Süd anı ilə evlən. Yəni onun yanına qapıvı aç, necə anovun, bacıvın yanına daxil olursan, süd anasının da, süd bacısının da yanına o tərzdə nə edə bilərsən? Daxil ola bilərsən. Burada nə var ki? Deyir ki, axı, Səlimin Peyğəmbərin süd mövzusuna heç dəxli yoxdur. Həlimə Sədiyyə var, filan var. Ummu Səlimin Bəni Nizar qəbiləsindən Peyğəmbərə heç kim bir qurtum süd verməyib. Bu da düzgün deyil. Ənəs nəql eləyir ki, Peyğəmbər Ummu Səlimin yanına tək daxil olub. Amma Peyğəmbər heç bir qadının yanına neynəməzdi. Mən yenə deyirəm, Ənəs ya düzgün kəlmə tapa bilməyib o gördüyünü vəsf eləməyə ki, Peyğəmbər qapının ağzında dayanıb onu ilə danışarmış və yaxud Peyğəmbər başqa bir qadınla onun yanına daxil olarmış öz məhrəmləri ilə. Şəhid bacısıdır, şəhid bacısını unutmaq olmaz, şəhid anasını unutmaq olmaz, şəhid qardaşını unutmaq olmaz. Şəhidə görə Peyğəmbər bu işi görməsi qəbuldur. Amma Ənəsin dediyi kimi, yox. Digər məlumat Cabirin haqqındadır. Salavat zikr elə, mövzumuzun sonu. Və kənə Cabir qəd qutilə əbuhu Abdullah ibn Əmr yovmə Uhud. Ühüd müharibəsində, Ühüd döyüşündə, Ühüd dağının ətrafında olan o döyüşdə Cabirin atası Abdullah ibn Əmr şəhid olmuşdu. Diqqət edin. Və tərəkə bənatən və bənat qızlar, ən azı üç. Üç, dörd, beş, altı neçə qızı olub Allah bilsin. Və kənə Cabir yəuluhunnə və yunfiqu əleyhinnə. O qızlara nəfəqə verən, o qızlara, şəhid balalarına baxan kim idi? Fəqət qardaşları. Cabir. Tək başına 5-6 bacısını nəyir? Saxlayır. Və kənə nəbi yəburru Cabirən və yərhəmuhu lisəbəb zalikə. Peyğəmbərsə bu səbəbə görə Cabirə nə eləyərdi? Rəhm eləyərdi və ona yaxşılıq eləyərdi. Yəni, Beytül Maldan Cabirə xüsusi pay ayırırdı ki, bacıların nəyəsini dolandıra bilsin. Niyə? Çünki şəhid oğludur, çünki şəhid qızlarıdır. Allah Rəsulü Beytül Maldan şəhid qızı için, şəhid bacısı için, şəhid anası için, şəhid oğlu için nədir? Pay ayırırmış. Allah Rəsulunun rəhmət təzahürü Allahın əmri ilə misallardan da biri budur. Allaha and verirəm İzzət Cəlalına xatir, bizləri öz rəhmətindən uzaq salmasın. Allaha and verirəm İzzət Cəlalına xatir, bizləri vəd verdiyi o yüz rəhmətə qərq eləsin. Allah Taala vətənimizi əmnaman qərar versin. Allah Taala əskərlərimizi salim, qanim ailələrinə qovuşdursun. Allah Taala zamanə imamının zuhurunu təcil eləsin. Allah Taala bütün müşkülü, çətinliyi olan əzizlərimiz vardı. Onların müşküllərinə və çətinliklərinə rəhmət peyğəmbəri olan Məhəmməd əleyhissalamı şəfaətçi qərar verərək həll eləsin. Dualarımızın qəbul müstəcab olması üçün peyğəmbər və əhl-i beytinə salavat zikr edirəm. Deməli, Termizinin kitabı, Sünəni Termizi, səhifə 1004. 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 Sünəni Termizi, səhifə 1004.
Hünen-i Tirmizi sayfa 1004. Hünen-i Tirmizi sayfa 1004. Hünen-i Tirmizi sayfa